can var. Memleketi devirme, kavga bu. Bizim hanımımızı bugün bu meydana toplayan 21 fevralda bir gecenin içinde hükümetin hamımızın cibine girmesi, evine girmesi, banka hesaplarımıza girip 34% bizi kasıplaştırması oldu. Cenubumuz İran'dı, şimalımız Rusya'dı. Birce numune demek istiyorum size. İran'da bananın kilosu Azerbaycan pulüyle 60 kefik, Rusya'da 80 kefik. Neden bu Azerbaycan'da 2 manat 80 kefik olmalıdır? Çünkü bu ülkede iktisadiyat deyilen bir şey yoktur. Bu ülkede her şeyi monopolistler müeyyenedir. Bu ülkede kıymeti monopolistler müeyyenedir. Monopoliye neye göre son koyulmur? Ona göre son koyulmur ki bu monopoliye şebekesinin başında şahsen İlham Əliyev dayanır. Ləyaqətli kişiləri birləşib bu kafirlərə qarşı mübarizə aparmalıdır. Adları Azərbaycanlıdır, əxlaqı başqa millətdir. Bax, müəllim, mitinqdə nəyə eşitmək istəyirdiniz, amma eşidə bilmədiniz? Çox şey eşitdim, ancaq çox şeydə danışmırlar, qorxurlar. Mən məsəl üçün nədən qorxurlar, nələri eşitmək istəyərdiniz? Çünki xalqlar, o qədər xalqımızda ləyaqətli insanlar onları müdafiə eləyə bilməz. Çünki onlar uğrana bilər, məhv eləyə bilərlər. Bu hükümet bu milleti nə haqqını verir, nə maaşını verir. Mən müəlliməyəm, 147 manat pensiya veririm. Həkimlərin də maaşı 150 manat. Bununla dolanmaq mı olur? Heç bir həftə bəs eləmir. Xəstələnirik, müayinə eləməyə belə çatmır. Ondan sonra şəhərin özündə, Bakıda hər yeri mənimsəyirlər. Yaşılıqlarda çulapeçkalar, restoranlar tikirlər. Gəzməyə, nəfəs almaza yerimiz yox. Bölüşdürüblər Bakı torpaqlarını. Milli Şura Miting İştirakçılar adından Azərbaycan hökumətindən aşağıdakıları tələb edir. 1. Manatın qəfil ucuzlaşması nəticəsində xalqa dəymiş ziyan kompensasiya edilsin. Maaşlar, pensiya, təqaüd və müavinətlər ən azı 35-40% artırılsın. Korrupsiya və monopoliya durdurulsun və məhz bu yolla qiymət artımına imkan verilməsin. Bank kreditlərinin faizləri aşağı salınsın. Dollarla kreditlər kreditlərin götürüldüyü zamanki kursla hesablansın. Sahibkarlara qarşı təzyiqlər dayandırılsın. Onlardan toplanan qeyri-rəsmi vergi və gömrük rüsumları dayandırılsın. Qanunvericiliyə uyğun olaraq 13.500 nəfər şəhid ailəsinə və Qarabağ qazilərinə sosial sığortalar dərhal ödənilsin. Seçki islahatları aparılsın, siyasi məhbuslar azad edilsin, Avropa Birliyi ilə assosiasiya sazişi imzalansın.